Rəşad İsmailov. Mən gecə 3-ün yarısı zəng elədilər mühafizəçi qonşum İsmailov. Dedi, hal-hazırda belə-belə. Yığışmışıq, getmişik. Ekspert də araşdırdı. Mən onun bədənimdə çoxlu silah bıçaqla deşik-deşikdir. Qaraciyar, ürək zat, hamısı, baş hissəsi. Hələ döyülüb də. Çinlərində ləkələr vardı, qara. Ailəsi tərəfindən. Yoldaşı, bacanağı, harisa bir orada deyilənə görə. 10 gün olardı, o mən yanımda deyil, Laçında. O deyirdi ki, mən öldürəcək. Belə, uşağı yox. O bizdən canlıdır. Uşağın, onun qolu yoxundundur. Yiyib içiblər, bu nəsə orada problem baş verib, bunu baş əzilib, sonra da bunu bıçaq zərbələri indirilib, yuraq indi bizdən boş qəfəs, burdan, erməni yanı elə hərəkət eləmir, bir dənə gülləni vurur, deyir, şurada, ya başını kəsər, baş əzilib, yəni, o şun bax belə.